üstünə yaş gəldikcə deyil, hər dəfə insanların üzlərini gördükcə böyüyürəm. Mən o insanlardan deyiləm, mən hamı kimi deyiləm deyib sonunda etdiyi yaxşılığı başıma vuran insanların sifətlərini gördükcə böyüyürəm. Hər keçən yaşımda anlayıram ki, bu həyat dürüst və düzgün insanlar üçün bir cəhənnəmdir. Bəzən o qədər haqsızlıqlar görürəm ki, bəzi insanlarla eyni dünyada yaşamağıma peşman olurum. Bəzən yaxınlarım belə mənə irad tuturlar ki, sən hər şeydən narazısan, sanki mən naşükür insananmış kimi. Amma onlar bir dəfə olsun belə bunun səbəbini məndən soruşmayıblar ki, sən niyə belə olmusan? Nəysə, bu mövzuları çox danışsam ad günü videosu karamsal videosuna dönəcək. Daha böyük bir yadda qalan ili gerdə qoydum. Amma çox insanlar var ki, onları köhnə yaşımda qoyuram. Bu il çox ağıllandım artıq. Çox şeylər mənə dərs oldu. Kimlər ki məndən vaxtında istifadə elədi, halal xoşları olsun. Daha ayıldım. Və mən anladım ki, edilən yaxşılıqlar çox tez unudulur. Hətta bir kiçik səhvə baxır. Hər kəsin sənə düşmən olması an məsələsidir. Qərara gəldim ki, bütün yaxşılıqları elə yeni yaşımda özümə edim. Çünki insanın elə özündən başqası yalandır. Özünü dəyərli tutmalısan, dəyəri elə özünə verməlisən. Hər kəs bir zamana və bir yerə qədərdir. Çox uzatmayım, məni təbrik eləyim.